Necə hiss edirsiniz özünüzü? Harasa ağrıyır? Nə olub burada, bəbək? Oruç, valla fikirliydi, yolu keçirdi. Heç hə, yığışdıra bilmədim, yəni, amma şükür Allah normaldır. Leyla haran ağrıyır? Qolum. Hə? Qolum. Gəl, gəl, gəl. Başqaran ağrıyır. Aç qapını, aç qapını sən. Necəsiz, Gülzar xanım? Yaxşı. Cəmlənin işi nə yerdə qaldı? Burada qalır, yoxsa... Mənim yanımda qalacaq. Başa düşmürəm, ya? Niyə istəmirsən ki, getsin atası ilə qalsın? İstəmirəm! Hər halda neçə illərdə yoxa çıxdığına görə deyil. Ərin də vəziyyətdən yaman istifadə edir, ha. Qız evə gələndə özünə yer tapmır burada. İnsanlardan istifadə etməyi yaxşı bacarırım. Elə ona görə istəmirəm də. Cəmilə çox onun yanına gedib gəlsin. Qulaq as. Necə oldu ki, çıxıb getdi burdan? Hə? O insan gərək heç qayıtmayaydı. Həyatdır da. Salam əleyk. Biraz ayağı əzilib. Mən kimə yaxınlaşmalıyam? İkinci mərtəbə 243-cü otaq. Amma yaxşı. İlk öncə qeydiyyatdan keçməlisiniz. Olar qaqaş, bir də həmən qalxım. Xəstənim, ora aparım, ondan sonra düşər. İsmail, anama zəng eləyə bilərsən. Çəyliyim, eləyərəm. Ayqız, bir stəkan çay gətir bura. Gətirirəm. Sən necə rahat otura bilirsən, ey burada? Mən Leyliyə görə çox narahatam. Eyv yoxdur, əsərləri sakit olandan sonra qayıdıb gələr. Gərək belə eləməyəydik. İndi necə olacaq? Mən göz görə-görə qızımı bədbəxt eləmək istəmirəm. Leyli zəng gəlir. Alo, qızım, Leyli. Nə olub? Necədir Leyli? Hansı xəstəxanadasınız? Yaxşı, biz indi gəlirik. Hə, gəlirik indi. Nə olub? Leylini maşın vurub. Nə? Maşının? Hə, tez ol, xəstəxanaya getməliyik, tez ol! Yaxşı, bəs zəng eləyən kim idi? İsmail idi, nə dayanmırsan, tez ol! Yaxşı, yaxşı.
Gülçər, burada ikimizik. De görüm, niyə bu köçmək məsələsindən yapışmısan? Vaqif nə inir ki sənə? Hı? Tənanə xala, mən istəmirəm ki, evdə gərginlik olsun. Ay qız, mənə düzünü de. Mən oğlumu hamdan çox istəyirəm. Niyə Vaqif dura-dura Fərid arası getməlidir, hə? İncidir səni Vaqif, hə? Yox, amma mən bilirəm ki, onun məndən xoşu gəlmir. Atama görə. Ülkər, uşaqlıq eləyib əsəbləşdirmə məni. İndi bir dəfə Vaqif sənə tərs-tərs baxıb deyə bu evdən getmək lazımdır. Belə boş şeylərlə Fəridin başını doldurma, eşidirsən məni? Mən axı heç nə... Sən eləyirsən hər şeyi. Təzə gəlinsən, otur oturduğun yerdə. Biraz əziyyət çək. Döz də. Lazım gəlsə, Vaqifin də könlünü al, mənim də könlümü al. Bax, gəlin belə olar. Ailəyə uyğunlaşmaq lazımdır. Yoxsa sən gələn kimi öz qanunlarını burada qoymaq istəyirsən, hə? Olmaz. Qoymaram. Eşitdin məni? Mən Zakirə deyəcəm. Danışsın Vaqiflə. Sən də bu söhbəti bağla. Bir də belə şeylər eşitməyim. Fərid də gələndə deyərsən ki, burada qalmaq istəyirəm. Başa düşdün? Başa düşdün? Bax belə. Yaxşısan? Yaxşıyam. Çox sağ ol, İsmail. Sən olmasaydın... Mən təsadüfən keçirdim oradan. İnanmıram. Həkimlərlə danışdım, deyirlər yaxşısa. Bir-iki əzik var və səlam. Necə oldu belə vəziyyətə gəldik? Kimləri itirdik? Nələri itirdik? Görürsən, daha nələr gözləyir bizi? Fərqi nədir? Nə gözləyir, gözləsin. Biz ona tərəf gedirik. Məcburuq. İsmail. Mən... Qızım. Qızım, qurban olaram sənə. Qurban olaram sənə. Necəsən indi? Özün necə hiss eləyirsən? Yaxşıyım. İsmail. Kömək elədiyin üçün çox sağ ol. Atan da buradadır. Samirə də xəbər elədik. Yaxşı. Mən gedim. Allah səndən razı olsun. İsmail. Nə işin var, sən burada?
Xəstəxana ancaq sənin üçün dikilib? Deyəsən, mənim sözlərim sənə çatmır, ha? Başqa cür başa salam səni. Bura xəstəxanadır, şikəst eləməyim də səni. Sənə demişdim ki, Leylidən uzaq ol. Nişanlıbı maşın vurub gətirmişəm. Qələt eləmişəm. Sən niyə qaşınırsan? Biz sənlə başqa vaxt görüşəcəyik. Sən belə elə də, nə vaxt ürəyin istədi xəbər elə, görüşək. Yaxşı? Duyam, qışdı havaya baxacaq. Vətəndir də, vətən. Bəs nə bilmişsin, yaddan çıxıb buralar. Elman, səndən bir şey xahiş edin. Köməyin lazımdır. Nə olub, nə olub? Yəni, indi nə istəyirsən? Bir şey soruşacam, amma düzün de mənə. Soruş, Əmir, soruş. Əmin nə qara işlənə məşğul deyir? Emil, nə istəyirsən Əmidən? Yenə çox düşmüsən ədalət Əmin üstündən. Bəlkə aranızda nəsə bir dava var ki, onu mən bilmirəm. Belə bir şey varsa danış, mən də bilim. Amma mənə elə gəlirsən, çox gedirsən ədalət Əmin üstündən. Sən heç də bilmirsən. Onda danış. Həmin günü maşında üçümüz idi. Bilirəm, Əmin kimi gördü, düşməni idi, nə idi, bilmirəm. O maşını gördü, söz yedi sürüstürən, qorxutmaq istəyə. Sən həmən o qəzadan danışırsan? Anamı xəstəxanaya çatdıra bilmədik. Bir sənin aradısı nə idi? Həmin adam üçün maşında deyildi. Anam... Əmrin gözlərinə baxanda heç peşman da dördü, bilsən niyə? Çünki o özündən başqa heç kimi düşünmür. Neysə. Emil, mən bu qədərini bilmirdim. Çay yer tanıysan, burada gidə bir çay çək. Hə, Fərid? Necə səmkər? Yaxşıyam, oturmuşdum. Sən nə inirsən? İşdəyəm. Darıxdım sənin üçün, dedim yağım. Mən də. Bilirəm, sıxılırsan. Amma narahat olma, həftə sonu evə gedir. İstəmirəm. Burada qalaq. Niyə? Niyə fikrimi dəyişdin ki? Qaçmaqla heç nə dəyişmək olmur. Ülkər, sən məndən nəsə gizlədirsən, hə? Həmin nəsə deyib sənə? Yox, valla, özüm belə istəyirəm. Yadıma Sevinç xala düşdü. O da səbr elədi, amma axırda hamının sevgisini qazandı. Mənim üçün əsas odur ki, sən rahat olasın. Onsuz da bizim hər işimiz tərs gedir. Hər şey yaxşı olacaq. Problemlər qocaqdı da bizi. Mən şeytanın başqa cür təsəvvürləyəm. Bağışlaya bilmirəm, bu söhbəti niyə açdım. Ülkər, qulaq az. Birazdan gələcəm, gəyib Sevinç xala gilə deyərik. Yaxşı. Əsas olur ki, sağ salamatsın. Sabah nəzir çıxardacam evdən. Çox şükür. Ana, Noycun, bizi Səmin ədək bıraxa bilərsiniz? Yaxşı, qızım, yaxşı. Əmir,
burada olmağım heç nəyi dəyişmir. Leyli. Siz mənim gözümün içinə baxa-baxa mənə yalan demişsiniz. Qabaqdan gəlmişdi eləm. Mənim heç nədən xəbərim yox idi. Özü də, indi mən sənə hirsiz olmalıyam. Sən mənə hirsiz olmalı deyilsən. Nə gəzirdi oğlan burada, hə? Niyə səni xəstəxanaya gətirmişdi? Başqa adam yox idi səni xəstəxanaya gətirməyə. Nəsə bir tər görsənsə. Başı. Qulaz, ayınma. Nəsə öyrənə bildin? Son zamanlar mən özüm də əlaqəyə çıxa bilmirəm Ədalət bəylə. Yoxdur ətrafda. Harada deyir bu? Şeyə görə demirəm, Allahım dostum, bu məsələyə görə tək yox. Borcum var da, bilirsən. Bir hissəsini vermişdim, balaca bir hissəsi qalmışdı. İndi onu da hazır eləmişəm. Verim canım qutarsındadır. İsmail, səni başa düşürəm. Amma vallaha, mən də bilmirəm ardadır. Heç kim də bilmir. Amma məncə sən özünü yorma bu məsələyə görə. İndi ümiddir də, bəlkə nəyəsə səhv başa düşüb. Səhv anlaşılıb. Hə, bilmək. Keçən səfər verdiyin söz yadımda da. Demişdin, gələn səfər oturub bir çay içərik. Vaxtım var da yəqin ki. Burada? Yürəyin harada istəyir. İstəyirsən, çıxaq bir yerdə. Hə. Eyvallah. Danışdın Vaqiflə. Nəyə görə? Ülkərə görə də. Teranə. Mən özüm hər şeyi həll edəcəm. Onsuz da bu evdə nə baş verir, hamısından xəbərim var. Bəs ondan xəbərim var ki, Fəridgil mənim sayəmdə burada oturublar, hə? Mən bu məsələyə qarışmasaydım, onlar çoxdan çıxıb getmişlər başqa evə. Sən elə hər şey qarışsın da, Təranə, bu sən işindir də. Sən heç nəyi ciddiyə alma ha bu həyatda, heç nəyi. Belə görürəm ki, Vaqifnə mən özüm danışmalıyam. Sən heç kimlərlə heç nə danışmayacaqsan. Onda bu məsələni özün həll elə. Demirdi ki, ev tutub gedəcəm, gitsin də. Çıx get, Təranə. Zakir. Dedim ki, çıx get! Əşi, mən demək istəyirəm ki, başıma iş açmasın. Çıx get! Bir söz deyim, bəyənmə. Necə olacaq bu işin axırı? Sən əvvəldən dedim, axı bunu eləməyək. Kimdir mənə qulaq asan? Əşi, o işin bu işə nə dəxli var? Necə, yəni nə dəxli var? Əgər o gün qızı əsəbləşdirib evdən çıxarmasaydın, başımıza da bu gəlməzdi. Onun başına bir iş gəlsəydi, biz nəyini yərdik? Əşi, sən məndən çox sevinirdin ki. Bəsdir sən Allah. İsmail oradan təsadüfən keçirdi. Mən sənə inanmıram. Mən də sənə inanmıram. Ona görə də gəl bitirək hər şeyi. Elə düşün ki, məni heç vaxt görməmsən. Bizə də elçi gəlməmsən. Və salam. Sənə əvvəlcədən demişdim ki, heç kim məndən oynaya bilməz, başa düşdün? Samir, hər şey bitdi. Dayı bizi heç nə birləşdirmir. Nə yalandan uduzulmuş evimiz, nə də başqa bir şey. Sağ ol. Samir, nə olub? Siz evi uduzmamısınız, hə? Mən... Özümü güclə saxlamışam.
Aqsaqqal adamsız, yoxsa başqa cür danışardım sizlə. Yox, bilirsən sən... Heç kim mənlə belə rəftar eləyə bilməz. Sən düz başa düşməmsən. Sən çıx bir bayra, təmiz hava al, sakitləş. Leyli də zədə alıbdır, özündə döyür. Sən sakit ol, həkim də dedi ki, birazdan onu götürüb apara bilərsiz evə. Evdə rahat-rahat danışarıq. Həh, sakit ol. Deyirəm, çıx bir balaca hava dəyiş, biz də gedirik evə. Gələrsən evə, rahat-rahat danışarıq da. Yaxşı, neysə. Mən də elə deyəcəydim, gələsiz bizə. Nənə qurban. Darıxmışdım sənin üçün. Mən də sizin üçün darıxmışdım. Mən bağışlayım. Yaxşı dərci. Qulaq as. Mənə bax. Düzündür. Zakir səni narahat eləmir ki. Gəl belə şeylər danışmayaq. Otura bilmirəm burada. Elə bilirəm indi. Ata gələcək, oturacaq yanımızda, bizlə söhbət eləyəcək. Atan səndən fəxr eləyərdi. Bax, deyirəm sənə, mənim qızıma yaxşı baxın. İndi ona iki qat qayğı lazımdır. Baş üstə, mən Arif əmiyə də söz vermişdim. Allah köməyin olsun. Yaman günün ömür az olur. Sizə köməyə... Otur kızım, otur. Sən otur. Narahat olma. Cəmilə yoxdur ki. Dedim, gəlmədi. İndi qalxıb çağıraram. Narahat eləməyək, bəlkə dərsləri var. Yoxdur onun dərsi. Çayınız iç. Çağıraram indi. İç çayı soyutma. Gülzar xala səni çağırıb. Niyə aşağı düşməmsən? Kitab oxuyuram. Cəmilə. Aşağıda qonaqlarımız var. Sən nə vaxtdan belə hörmətsizlik eləməyə başlamısan, hə? Heç kimə hörmətsizlik eləmirəm. İndi halım yoxdur qonaqlarla oturum. İndi belə acıq çıxırsan da, hə, Cəmilə? Mən səndən bir dəfə bir şey istədim. Ay qız, evdə qonaq var, sakit ol! Siz də heç qarışmayın, Gülzar xanım! Cəmilə! Sən lap ağ elədin, ha? Elə mən susuram, danışmıram. Fikirləşirəm ki, qoy bunun xətrinə dəyməyim, amma görürəm, yox. Sən heç bunu da başa düşmürsən. Mən sadəcə bir-iki gün atamla qalmaq istədim. Niyə icazə vermədin? Çünki... Çünki belə məsləhət bildim Cəmilə. De,
Deməli, bildiyim nəysə var, qızım. Nədir, doğub, nədir ki, mən bilmirəm? Nəyi bilirsən sən? Nə olub burada? Coşub yenə! Cəmilə, mənə bax. Cəmilə, sən o adamın yanında qala bilməzsən, qızım. And olsun ki, bunu sənin yaxşılığın üçün eləyirəm. Gərək heç birimizin sözünə qulaq asmayaydım. Atamın yanına gəlmələ! Cəmilə. Əgər sən indi bu qapıdan çıxıb getsən, deməli, mənə tapdalayırsan, qızım. Eşitirəm, Zakir. Bilirsən nə deyəcəm. O söhbəti açma. Sən oğlu itirirsən, bilirsən onu. Neynəmək istəyirsən? Gedim axı, o söhbəti açma. Sən yaxşı. Ailəmi qaytarmaq istəyirəm. Mənə bu işə qatma. Eşidirsən, qatma mənə bu işə. Mən sənə çox kömək eləmişəm. Amma bu işdə mən sənə kömək eləyə bilməyəcəm. Eşidirsən məni? Kömək eləmişsən? Əli. Evimi satdın, heç mənə demədin. Sənin borcların vardı. Sənə borcları evi satmadan da ödəyə bilərdin. Az sənə problemləri həll eləmiş, hə? İndi mən nə deyəcəm, o da olacaq. İşte. Gülzar xanım, sən o qızın həddini aşır. Mən onun ağız-ağıza vermək istəmirəm. Amma belə getsə, aləm qarışacaq bir-birinə. Onun nəsəbləri pozulub.
Arif'in ölümü, atasının qayıtmağı, heç özü də bilmir nə danışır. Mən sənə sözümü dedim. Əgər o bu evdə qalsa, dava olacaq. Ona görə də qoy çıxıb getsin atasının yanına. Mən özüm hər şeyi həll edəcəm. Düzdür, mən əsəbidir, amma sonra məni anlayacaq. Elə şeylər var ki, dilə gətirmək olmur. Amma mən bilirəm ki, düz eləyirəm. Mən sözümü dedim. Cəmilə ağlamasın da. Nə olar? Hə? Da. Cəmilə. Cəmilə atasını sonra görər, hə? Buna görə ağlamasın. Nə olar ağlama da. Nə olar? Mən atamın yanında olmaq istəyirəm. Mən də atamın yanında olmaq istəyirəm, Cəmilə. Amma mən heç vaxt atamın yanında ola bilməyəcəm. Amma sən olacaqsan. Bundan sonra olacaqsan. Ona görə ağlama. Nə olar ağlama da, hə? Mən illərdir atamın həsrətini ürəyimdə yara kimi saxlamışam. İndi o yara sağala bilər, amma mən onun yanında ola bilmirəm. Niyə? Yaralar sağalar. Yaraların yerindən ruhumuza ışıq keçir. Cəlaləddin Rumi deyib bunu. İndi də bunu sənə ümid deyir. Atan yanındadır. Mələyin. Mənim mələyim. Cəmilənin mələyi. Atan yanımda demişim. Bəlkə gedib uzanıb dincələsən. Yox, istəmirəm. Gərək bir gündə qalardın xəstəxanada. Ürəyim lap narahatdır. Qızım, yaran ağrıtmır ki? Leyli, bala, biz heç vaxt sənin pisliyini istəməmişik. Evladımızsan, istəmişik ki, dünyada ən yaxşı nə varsa hamısı sənin olsun. Ata, danışmaq istəmirəm. Deyirəm, onda əvvəlcə... Gəl, gəl Samir, gəl. Gəl içəri. Deyirəm, bayaq qəzadan sonra biraz narahat idiniz, əsəbi idiniz. Ona görə də sözü çəp gəldi. İndi Allah'a şükür, hər şey yaxşıdır. Ona görə də... Bayaq, ikimiz də səbiydik. Ana, bir dəqiqə gözlə. Səmir. Səmir, sənə bayaq dedim, deyəsən başa düşmədin. Eybi yox, indi hamının yanında deyəcəm. Mən səndən ailə qurmaq istəmirəm. Neyli? Heç vaxt da istəməyəcəm. Bunu mənə ailəm vadar eləyirdi. Amma əminəm, bundan sonra heç vaxt sənə ərə gəlməyəcəm. Leyli,